uşaqlığı yaşaya bilmisən? Bax, bunu ilk kez mən anlatıram. İbrahim Tatlıses oğullarının birinə istəyirdi almaq. Oğulluğu. İbrahim Bey'le aramızdaki münasibəti yordular. Güya biz aşk yaşamışıq. Pisliyi Allah'a həvalə etmək intiqamın ən gözəlidir. Susmaq da intiqamın ən gözəlidir. Həmin xanım gecələr tək qalanda bəlkə də içində peşmançılıq hissi çəkir. O kəndi problemi artıq. Haçansa onu bağışlayıb qəbul edə bilərsən. Mən istəsəm bir dəqiqə dünya aləm qarışdıra bilərəm. Dəyişən cavab. Şənbə günü saat 18-də Xəzərdə.